Salam dostlar, tanıdılar. Burada Ordubatarya rayonunun Nəsirvas kəndindədir. Qəşəng qar başlayıb, yağmğa. Donuşa-donuşa çəkib siz ilə paylaşdım. Çox gözəl bir mənzərə adamı ağçıd. Adam nəfəs alır, adam yaşadığını hiss edir. Əhsət belənc yerlərə gəlmək lazımdır. Şəhər yerlərində keçən videolarımda da demişəm, yaşamaq lazımdır belə də. Polnu ləzzət edir adama. Adam hələ yoxdur. Ləzzətin burada görür. Hələ imkan da ola. Belə qada yaxında 2-3 şişdə kebab qoysan bir yanda bişər şey qorun bəxbə kebabın zodundan da bişirəsən ləzzətə basın. Ondan sonra görəcəksən hə dünyada nə var, nə yox. Çox ləzzətli oldunaq, bomba kimi. Burası indi imkan olmadığı üçün sadəcə qovada çəkməklə və sizlə sizinlə paylaşmaq niyyətindəyik. İnşallah dalası yaxşı olar. Mən dayanmadan çəkə-çəkə danışan danışmaq xoş məcəldir idyəcə qəlezzətili ona görə danışıram ki sizin də diqqətinizə qara çəkə biləm. Danışmıyəndə diqqət biraz yoyunət. Hə, lap bumma kimi. Bu qıssə bir kadr paylaşın, bəyənim, paylaşım, bizə dəstək olun ki daha qəşəng videolar çəkib sizinlə paylaşa bilək. İndi sağ olun, özünüzə yaxşı baxın. Gələn videolarımızda görüşənədək. Çox sağ olun. Təşəkkürlər bizi izlədiyiniz üçün.